çalışmalıyıq. Bir çalışmalıyıq. Və bu həmrəliyi ilə bəyat edeyim kimi sadəcə olaraq, söz olaraq qalmamalıdır. Həmrəliyə nail olmaq üçün nə etməliyik, nə edə bilərik? Məsələn, bir də baxsan ki, danışırsan birinə, deyək ki, mən kiməm? Adam görün nə günə salınıbsa, bu 70 il, son xüsusilə 30 il ərzində. Adam özünün şəxsiyyət olmadığını etiraf edir. Deyək ki, mən kiməm? Mənim əlimdə nə gələr ki? Dostlar, mənim sizdən bizə xahişim var. Kim olursa olun, harada olursa olun, özünüzü bir şey inandırın ki, siz bu dünyada təksiniz və bu dövlətin, Azərbaycan adlı bu vətənin bütün problemlərini həlli səndən asıldı, vəstəlan. Səndən başqa adam yoxdur yeryüzündə. Biz belə yanaşsaq, özümüzü şəxsiyyət kimi dərk edib, öz vəzifələrimizi başa düşsək, inanın mənə, problem tezliklə həll olacaqdır. Mənə nə, mən kiməm deyib keçməyin. Bir şey əmin olun. Sizinki kimi düşünən milyonlarla insan var. Bu Azərfirdim tibi, Azərfirdim ailəsi, məhz o eyni mövqədə, eyni düşüncədə olan və eyni problemləri, eyni dərdi səri yaşayan insanların bir-birini tanıması, tapması, birləşməsi və bir araya gəlməsi üçündür. O bir araya gəlmə mərhələsindən gəlb çatmamışaq. Hələlik ancaq biz tanış edirik. Bir-birinizi məlumatlandırırıq. Maskadaşlar bilir ki, Peterdə onlarla, yüzlərlə, minlərlə eyni vəziyyətdə olan Azərbaycanlı var. Rusiyada yaşayanlar bilirlər ki, Almanya'da, Fransada yaşayanlar bilirlər ki, Kanada'da və Amerika'da eyni dərd çəkən Azərbaycanlılar var. Problemləri eynidir. O problemlərin həllində bizə yolu var. Həmrəlik, birləşmək və günlərin bir günü ayağa qalxmaq. Yəni, etiraf edək ki, biz nə qədər çalışsaq da, nə qədər arzulasaq da, umsaq da, yol görsəsək də, Azərbaycan indiki hakimiyyəti ilə Məliyevin başlığı altında mövcud problemləri həll etmək fikrində deyil, tam əksinə. Son təyinatlar, bəzi adamların yeni-yeni vəzifələrlə mükafatlandırılmaları, aşıb çoğudara o kimi qorxulu bir cinayətkarın əmlakın özünə qaytarılması və s. və s. Tak bir deyil, iki deyil, beş deyil. Onu göstərir ki, İlham Əliyev Azərbaycanı tez-tez təkrarladığı kimi, özü bildiyi kimi nə vaxt, nəyi, necə, o qaydada idarə eləməkdə qərarlıdır. Bu isə bir xalqın iradəsini sındırmağın ən sınanılmış metodudur. Dedim ki, mən sizə demişəm bu barədə. O, Moskvanın hazırladığı təlimatlarla Azərbaycanı idarə eləyir. Yəni, bir imperiya öz müstəmləkəsini necə idarə eləməlisə, elə idarə eləyir. O, sən öz xalqı kimi baxmır. Bugünlər Azərbaycanda tədbiq edilən mübarizə metodları xalqın iradəsini sındırmağa yönələn, yəni bu məqsədlə tədbiq edilən metodlardır. Sən bunun fərqində olmalısın. 2022-ci il bunu dəfələrlə sərgilədi. Ki, bu hakimiyyətdə xeyri yoxdur. Baxın, 2021-ci ilin dekabr ayının 16-sında cinayət işi qaldırılmışdı. Düzdürmə, qrup yaradılmışdı, tərtər işi ilə bağlı. Bugün dekabr ayının 31-idir, 2023-ci il. Düz 1 il 15 gün keçib. 1 il 15 gün istintak edir. Bugünə qədər tərtər cinayəti boyda cinayəti törədənlərin təşkilatçılarından heç biri saxlanılmayıb. Əksinə olar, hamısı mükafatlandırılır. Mən efirdən qabaq bəzi kadrlara baxdım, Bəkir Orucovun müdafiəsi ilə bağlı onun məhkəməsinin, müdafiəsi desə məhkəməsində ya imkan tədbirini uzadılması ilə bağlı məhkəməsində onun yaxınları, qohumları tədbir keçirirdilər, yaşlı adamlar danışırdılar. Bəkir Orucovu tərifləyirdilər, onu müdafiə edirdilər. Kəş o adamlar Valide xanım küçələrdə tək qalanında qalxıb Valide xanımı müdafiə edərdilər. Tək o adamlar Adil Sabirinin atası qəbir üstündə İlham Aslan oğlu ilə müsahibə verəndə qalxıb ayağa Tehran kişinin yanında olaydılar. Heç olmasa bir fatih oxuyaydılar Adil Sabirinin ruhuna. Heç olmasa. Əgər bunu istəyirdilər, indi gedib Bəkir Orucov məhkəməsinin qarşısında o tədbirdə iştirak etməzdilər.
Biz millet olarak birbirimizin derdine şerî olmalıyız. Belə olmadığımıza görə hər birimizin başına müsibət gəlir. Bugün bir ana oğlunun itkin olmasından danışır, dərdini dinləyən yoxdur. Başqa bir ana başqa bir rayonda oğlunun vəhşicəsinə öldürülməsindən danışır, xaşmazdı bacınız kimi. Qanı batıb bugünə qədər. Öldürən arxasında vəzifəli bir şəxs olduğuna görə haqq ədalət bərpa olmuş. Bugünlər Azərbaycan ordusunda isə vətənlər 5 il, 10 il bundan qabaq başlanan cinayət davam eləməkdədir. Əskərlərimizi oğurlayırlar, orqanlarını satırlar, öldürürlər, başlarına müsibət açırlar və çox maraqlıdır ki, həmin hərbi prokuror da eyni qaydada işləri güya aparır.